əla gözəldir. Uşaqlar oynayır, deyir, gülür və hətta futbol meydançası da dolu idi. Bunlar hamısı bir həsrət idi. Görünürdü təmiz. Naşı. Görəntilər yığılıb, uşaqlar rahat əylənirlər, oynayırlar, gəzirlər. Nəfist. Bu gözəllik, bu estetikadır. Mən ürəyim istidik qabaq bu idi. Tapıb bu standartlara uyğun deyil, amma günə nə baxanda bu ki çox gözəl. Təşəkkür edirəm ərəbbə məki. Mən pəncərəmi açanda indi gözlərin təmizliyi görür. Mən hər şey təmiz olmasını istəyirəm. Liçkimə mən ifratım var. Nə qərəzim. Sadəcə rəb gözəld övə gözəlliyi sevir deyim. Mən də insan kimi gözəlliyi sevirəm. Baxın, bax, bax burada 22-nin evi. Harda səvir 15-20 metr bərisində nəsə satılır. Baştə külüm binə qazılır. Bu insanlar anlamırlar ki, ay bala, bu binalar üçündü bu həyət. Ay bala, o qədər torpaq var ki, git qıraxdan al tikdi. Bax, sabahda bunun uçurdan da başdıyılar. Allah'a asıl düşməyə. Axı sən burnun girməyən yerə başını soxursan, cəza da çəkəndə Allah'a yalvarırsan. Sabat yoxdur ki, Putinin səhifəsi var. Bizim Qəncə şəhər başçısının səhifəsi yoxdu ki. İnsan götürsün ora yazsın ki. Ay bala, sizi ziyan göstərir. Cəza göstərir. Diləyin burada. Allah göydən sizə nəsad göndərməsi deyil ki, o yer üzərində herkesin üzerindedir. Sadece anı sadı var artık çatır. O sözünü insanların dilinle her devirde bile çatırır. İnsanın seçir, birinin diliyle hükümlerini söyler. Bugün de benim dilimle değil. Söz Yəni kəlam deyilən bu sözlər Allahın sözüdür. Allahın sözü bir əkilçinin tarlada əkdiyi toxuma bənzər. Adam çıxır və toxum əkməyə başlayan zaman toxumlardan bəzisi elə gedə-gedə yolun kənarına düşür. Bəziləri kənarda daşlıqların üzərinə düşür. Bəzisi torpağa əssisi də bərəkətli torbağa düşür. Əkin əkilir. Yolun kənarına düşənləri tez quşlar gəli yeyir. Daşlığa düşənləri əməli olmadığında kes Porpaq biçərir daşların arasında onu çünki üzdə olaraq o təməl yoxdur kök yoxdur o əmələ gəlir tez böyüyür belə şeyləri fikir verərsiniz öz-özünə belə dikilirlər ona rəyi kimi böyüdü i məf oldu öz-özünə böyüyür və günəş çıxan kimi onu quru dur təməhlə olmadığında belə külək qalxan kimi onu qırır. Bəziləri tikanlıqlar arasına düşür, onlar da elə ki, gücərməyə başlayırlar. O zaman tikanlar ot toxum boğur və onlar mehter verə bilmirlər. Bərakətli torpaq üzərində əkilən toxum isə baxırsan bəzən torpaq 100% bəhrə verir. Bəzən 30, bəzən 60. Ya görürsən ki, tarlada bir yer keçəl qaldı, bir yer normal əkilib, hər şey gözəl görünənir. Bax belə. Bu alan sözüdə belədir. İnsan bax budur, mən sözləri deyirəm dediyim sözlərdən hansısa yol kənarına düşdü. Bu insan sözü eşidir və rədd edib gedir. Boş idi. Onun payı, yəni iman payı olmadığından o söz ona kəritmir. Hansı ki o daşlığa düşür, təcbürüyür. O kəslər sevinclə bu sözü kabul edir. Temeli kökü olmadı kalın. Tez de unudu. Gedir. Yani bu da behre verebilir. O dikanlığa düşenler insan sözü götürür. Hayatın, taleyin zerbelerinde döze Zənginliyin altadıcılığına əsir düşür. Taleyin qayqılarına üzünü çevirib bu sözdən dönür. Onun da sözü bəhrə vermir. Yəni imanı bəhrə, imanı bəhrələndir bu sözdə. bəreketli torpaq üzərinə düşən insanlar isə kimisi 30, kimisi 60, kimisi də 100% səmərə verir. Təbii ki, mən bu kələmi anladıqdan sonra mən bunu deyim ki, mən bir istədim 100%-ini. Belə budan mənim alğın yazımdı. Belə yazılıb ya dilime gətirib dedim. Mən bunu 100% öyrənməliyəm. Və elə bu kələmlərlə də çox qapıları döyməliyəm. Xəbərdarlıq etməliyəm. Çünki buranda bu oldu kimi hə, bütün biznes sirlərinin aşkar olacağı gün əzəl gündən təyin edilmiş bir vaxtdır. o gün hakikaten hakla batil ayırt olacaktır. Ve bu hakta herkese haberdarlık edilecektir. Her haberin öz vakti vardır. Bunu herkese, bu herkese değilecektir ve herkes bu hakta bilecektir. Öyle bu haberlerle, bu sözlerle ben e, çok duydum. Hele ulu önderin bile məndəmişdim sizə neçə məktub göndərdim məktublarımın arxasınca da getdim mehribana da göndərdim həmin ərəfələrdə bir gün məzahiri o oh, dediyim ki burada gəncədə Elmishövbənin müdirini qapımda gördüm sonra bu yarımçıq bina haqqında yazmışdım indi deyə Rami Yusibova Kocaqurda O sözün bir divod indi birinə keçəcək. Əli elə ikid tutuldu. Əli insandır. Onun evindən çıxanları gördüz. Bütün nazirlərin evi yaşamı o vəziyyətdə. O Allah Taala sadəcə bir dənə onu nümunə olaraq göstərdi ki gün gelecek. Bak her birinizin elinden bu var dövlet alınacak ve onun hükümlerini yerine getirip getiren bir halka verilecek ve değilecek. Bir zamanlar siz halk değildiniz. Yani biz indi ise Allah'ın halkısınız. Merhamete nail olmamıştınız. İndi ise Allah'ın lütfüne layık görüleceksiniz siz seçilmiş millet peygamberler tayfası hükmü dar Allah'a mahsus elə bir xalqsınız ki qaranlıqdan üz valide etici nuruna çağıranın kamilliyini ilân edisiniz men bu rəbbin kamilli ilân edir onun dilinde, onun sesinde. Bu sesi kim sustura bilir?